Cenab, eğer siz dövlət adamısınız, dövlət işlərin bir hesab kitabı var. Hani kilovatız, hani papağız? Əslən, bura İran sifarəti dəyəri. Hani Rıza Şahın əhsi? Heç siz bilirsiniz hansı ildi yox? Hansı ildi yox? 1394-də. Əlbəttə Hicri Şəmsin hesabı ilə. Baxız, miladi hesabı da olar 2016. Cənab, burada sizə mən bir söz deyirəm. Görün nə deyirəm, bax bu qərb konuşan. Ey o həbib, mənim əlimə düşməz. Əlimə düşsə onu 80 parça eləyəcəm. Hər il bir parçası atacaq, bir it qabağına. İndi görəsiniz. Sar gəlin, sar gəlin. Yox, olan deyil. Olan iş deyil. Olmaz. Niye olmaz? Neyse Yusuf, ne be çiğni bazda çıkarsan niye olmaz kardeşim? Kerada imzalananda madiciler vəkili cənəh burada ola. Baba, əvəzin ki burada durup mənə burnu çıkartasan, git o tip fikirlər, şöyle mən neyinəməliyəm, nəzubim üstünü həll eləyək. Bu işi bilsən kim həll eləyə bilər? Kim? Əhbər. Əhbər? Məhəndis? Baba, o binava beçara mənim kələhbazlığımla indiyəcən, mənim pişim-pişim oxumağımla indiyəcən, qəbul eləyib ki, gəsində öz səhmin sassın. Əhbər, xeyr baba, xeyr, onun işi deyil. Ya, işi deyilsən. Mən dünən pazarda gördüm, halı xoş edə. Hazır əpirəm, mən üzr istəyirəm, mən şərməndiyəm, uncar yanmırım. Yox, hə? Beyillətim ki, mən sizin özünü tanıram, vələ atazı tanımıram mən şimdilər. Sən mənim böyük babamı tanımırsan? Mən tanımıram, tanısaydım imzalaydım da. Biz özümüz tanırıq. Sən başı vurma, vəxtisi mən tanımıram, imzalayamıram, şərməndiyəm.
Dost olmasa parmağı olmaz. Ellerini ağırmaz. Parmağı böyle özüm bassa benden yaptırdı. Ellerini ağırmaz. Teşekkür. Ben hacıda ne tübi? Çok memnun. Ben tanımıram aklım. Niye yandım? Hadi tanımıram ben. Neyim ben? Ellerinizi ağırmaz. Ah senin lan. Zahmet oldu ha. Daha şeyden bir adet var. La ilahe illallah. Aman Şükran, kardeşimize gel bunu imzala, biz koyak çıkacak da işimize, derdimize. Allah bu da bağırma. O dünyada şahit isteseler, ben diğerine bu tüllülerin tüllüsüydü. Niye? Her vakit keyfin saz oldu, biz olduk özce. Her vakit de halın harap oldu. Ey tuçağın kabağında pişir kimi sürtünü sen? Ahim Məşib Rahim, başıma dolanım. O tolidin yeri, sen ne dert ve deyacadın? O salonu ben düzelttireceğim, sana tolidin. Satıydın, satıydın bana da, ben pulum pul de, kağız de. Yaktı baba, yaktı, istemedi o. Nazır oldu, imzalandı. Görsen ki parmak bastı. Alo, haradasan? Məqbərəti şüərədə. Xeyr ola, orada nə yaşıyorsan? Gəlmişəm bu əziz kişi ilə xəlvət eləmişəm, görəm nə daş salmalıyam başıma. Şairlərlə oturub durursan. Əlbəttə mənim özümün kiləyəqətim yoxdur ki, beyt şiir deyəm. Amma ölüləm bu kişinin şiirlərindən ötür. Heydər baba, dünya yalan dünyadır. Süleyman'dan, Nuh'dan kalan dünyadır. Her kimseye her ne verip alıptı. Aflatun'dan bir kuru ad kalıptı. Alo, alo. Ya eş sağ ol. Arz eledim de niye tahvil almışsan? Dünya yalan dünyadır. Yani mi ne? Ya ki imzalamadılar. Elbette tenabızdan ötür. Özlerine dünya yalan dünya der. Özler olsaydı etmen imzelerdiler. İstsen bir iş yürüsün, hem sen rahat olasan hem ben. Neyini? Geç gir yere. Yoksa görsem ha bile özümü heykelimi sokacağım yere. Değil mi ölüm öyle bu rahatsızlıkta hadi? Adamdan ne intizarlığa var ha? Heydər baba, Heydər baba, yıldırımlar şakanda, seller sular şakkıldayıp axanda. Kim değil öyle bir iş görebilmez bu? İstese adamın halını tutsun, elə diriden laf beter tutar. Nemunası bizim ceddimiz. 80 il bundan qabaq ölüp gedib, hələ taza indi şəpəs adamı tutur. Alo, mən deyiz, bilirəm nə deyəcəksən, qardaş. Xii, baba, xii, adam istəyəndə çox sözlər deyər. Xii, mənim əsən qalbimə gəlmədi. Dostların arasında belə bir sözlər çox olar. Bir dəqiqə xəfələn gör, nə deyirəm. Mən bir daha adres isim seyirəm bir dəvə. Tez gəl ora. Mən özümlə gəlirəm ora. Yubanma ha. Həqdə hesab qalmayıb. Bura aradı. Hə, oradı. Tanıdım. Mühendis. Hansıdır? Odur bu, odur. Ama deyəsən evde değerler. Nəqət kapı döydüm, açmadılar. Şöyət de evdədirlər. Şöyət kapını açıp hoş geldin deyə bilmirlər. Yani, nə mənim, mühendis, sizə nə deyəsən? Ölü nəcə cevap kapını aça bilər? Ölü? Bildim də.
cazasını. Haracı sen dayan. Dayan görüm. Haracı sen. Bir zaman diz ben saldım çıktım gördüm ki burada dayanmamız da bundan artık bir balaca yakçılığı yoktu. Ona göre mi cazasını? Ölüden korkusun. Xeyr baba, xeyr. Yani, bəli, yani bilirsən, mən qorxuram ki, ölü tozu daraşsın biləmə, əl çəkən günü olmasın. Səni bilmirəm, amma mən min bir dənə arzım var. Ona görə icazəsinə mən gedəm yaxşısı. Mən bilmirdim bu cür qorxaqsan. Bizə bax, kiminlə çıxmışıq orduğa. Elə biblə mənəm, elə bu... Nədirsə məndiz, şuxluq deyil ki, ölü məsələsidir. Dəliyə bir düşünmürsən, ölüyə bənd olmağın yaxçılığı yoxdur icazəsinə. Bəy, istəmirsən bu müşkül həll olsun. Niyə? Amma axı... Axı, maxısı yoxdur. Sən bir daha cənazə lazımdır. Öz böyük dədəvin yerinə qoyasan, sicillisin batil eləyəsən. Burada da bir daha bir sahab cənazə var. İttifaqını çox söyünər ki, sən o izzət-i ehtiramdan toprağa tapışırasan. Özümə də səvab qazanasan. Ahirətdə də dərdübə deyən. Qalib yerdə xoq. İttifaqən, məndis. İndi bu səvaba batmaq şəhrdariyə məndən çox lazımdır. Ona görə icazə versən, bu gecəlik mən ayrı bir səvabın sorağına gedim. Bir-birə səvab tökülüb yerdə qalıb da, mən də benim ayrısının sorağına icazə... Olsun. İndi ki uşaq kimi qorxsam, da bundan belə özümə bir daha ayrı yol tap. Da məndən də əsə intizam olmasın. Hər kəs məndən şax beşax olsa, mənim ona ölüdən çox xətərim var. Yaxçı baba, yaxçı. Bildim də. O evə nəcə girmək olar. Eştad iliydi. Elə bir yuxu da. Yani eştad değil, mən qar altındaydım. Ben kalmışam, nəcud diri kalmışam. Ümit taymaz. Ümit. Sen ümidi az bir şey bilme. Hansı bir daha? Şimdi Təbrizdə diri kalan var bizi taniye. He? Dede de. Dede de. Dede de. Dede. Ay sarı gəli. Sarı gəli. Sarı gəli. Nə çəhmsən? Ölənəcən gözləri qalmışdı qapıda. Ha, ölməyib inşallah. Ağzıda daş torpaq olsun. İndət və nəvələr doğrasını tutublar da. Bizə ki qismət olmadı. Qələt eləmişəm, qələt eləmişəm. Yaxsa sən evlənmirdin, siz deyər olsun. Amma qurban kəsim, asərə. Axı, indi də o qızdan bəri isə çıxmaz ki, indi o Ağbil səhvimi qarı nə olub da. Habib! Bu cür ki bu kışkırdı indi Təbrizdə bir sağ adam qalsa, gör Allah'a şükür. Həbib yazıq oldu. Anlamamışım, anlamamışım. Cüdaşlayın bu səddiyi olacaq, avukat oldum. Sərdar. Sərdar. Sərdar, sən nə qapını aç? Sərdar, qapını aç. Nə qələt dərsən, sənin qapını aç? Sərdar. Çıkın, çıkın, çıkın. Dur, dur, dur.
Valla billah cenaze uğurlamak haciz bizde de benzemez. Tanıyan da yerler düz tersi aksanla bile bizi. Dayanmak yerinde. Yapıştır, uç ağzını. Sarı yakayım. Ne deyiz? Neyse, neyse. Gel sana. Şimdi gideceğim. Ajanda var ne kıyasam? İş yoksa haber yoktu bir anda. Zehri marına dert. Sen oradasan iki saat. Sen gene hammıdanına bakmak doluydun. Ne? Ben yok. Bu. İşiz olmaz. Sizi görmek bir daha büyük saadettir ki her kime nasip olmaz. Ya havası niye bu tür kafaydı? Mühendis. Büyük. Uşağımız dil açtı da indi bülbül kimin cəh-cəh vuracaq, danışacaq. Dene. Cəsarətli. Kiminə danışırdı sən? Bu mağdum ərvahını. Cudan. Yalan deyən sabaha çıxmasın. Burada dört daruf var. Üç dağısı buradadır. Bir dağısı da sənin yanında. Üzerlik taşını atılır ölmeyene zühür adamına. Boşluğa ne? Mütmeyensin ha? Ben mütmeyenim. Be bu ölmüyüp de. Babın hatarı yok ki boşluğa. Özüm dedin ha? Ha vakıbız bu. Ha? Ali. Yo ben ölüm. Ben ölüm. Ben ölüm. Ötürmüyüm. Adam. Mühendis, mühendi, sen hemen aç özün söylesene hemen. Baba benim yüreğim çiğnidi, sıkılmağa taqatı yoktu. Düşüp önlem cenazem kalır elinde ve sozan laf karışar ha. Yuklamışsan, ara. Hala evvelidi, şimdi vəziyet çiğnidi. Oyunu gerek başlamıyorsan, başlasan. Ahirine can gerek edersen. Mühendis! Baba mühendis! Valla mühendis deyorsan ben özümü fikirleşirim ha. Xeyr baba xeyr! Ben senin derdimi çekirim. Yoxdur da icazesine ben geçmeliyim de.
Hara? Hara? Mən bilmirəm, bilə sən hay bıdırığından niyə qorxusan? Zeynalın sizi desin ver mənə. Neysən? Arıysan mən bilə özümü ota çözə buyuram nəyə? Aşk qulağı eşit. Bir daha söz deyəcəm. Ömrümün axirinə can gərək yadında saxlayım. Qut bir biləm. Amma görüm neyin ərəm də. Sən böyük dədəvin sicillisin. Cəsləyəcəksən mənə. Mən o müşəxəsatın cəli eləyəcəm. Bir daha boş qaba qoymalı sicilli verəcəm bilə və. O ölüyündə əhsin vuracam sicillinin üstünə. Onda nə olar? Nə olar? Onda o ölü olar sən böyük dədəvin cəsədi. Vaxtında olsaydı ha, heç biz bir bilə dərdi sənə düşməzdi. İndi şiqranlığın düşdü. Düzün axtasan, biraz kırıqdım. Elə bətər düşmədi. Gəl ötü dubarə tozıq bir. Geç. Buyur da. Ya Allah. Dünə harasını düşünmədim, dubarə deyim. Valla mən deyiz, məni kırıqdıran o cəsəddir bu. Sən ol mənim yerimə. Mən hardan qəbul edeyim ki, o cənazə mənim böyük dədəmin cənazəsidir. Çini də ki, qardaş, düzgün ölüdür ba. Yəqin ki, özünə görə bir tayfası da var. Hər ki də ki, mən durub gəlib cürüb-cürüb bazıran oğlunun tərəkəsi. Mən iş tanımıram o kimdir. Sərdar! Bildim daha, bəli, qəbul, qəbul. Pəs qəbul elədi. Onda bir nəfər zəh vurub, deyəcək, tərəf öldü. Allah rəhmət eləsin. Allah sizinlə ənvatizə də... Zəh vurandan sonra nə olacaq? Nə olar? Gələrlər yetişərlər. Görərlər tərəf niyə ölübdir. Görərlər ki, buxarı, standartı yoxmuş, tüstüsü boğubdur tərəfi. O ləhzədə mən özümü bir tərqinə yetirəm övə, övün quşəsindən, o yandan bu yandan sizin böyük dədən sicillisin tapıb, təqdim edərəm ki, batil olsun. Sicilli də batil olandan sonra o bədbəxti aparır, quylar. Onda nə olar? Nə olar? Onda bizim əlimizdə bir dənə batil olmuş sicilli qalar. Ki bizi neynə? Neynə? Bizim tamam düğünlərimizi aça. Düşündün? İndi sicilli ver mənə. Mən də dəyirəm. Kim nədir? Əqdəsəm qızı dədir, səhər çam gedərəm anda. Səhər olmaz. Səlam, əmoni. Aleyküm, səlam. Vacib işim var, bilərim. Baba, geç görək. Sən bu ünləmin əlindən gəldi, mən əsləcəmədim. Geç görəm. Əmoni, hələ küsmə görək sən, bilərləm. İndi küsmək vəxti dəyir. Baba, bətər bəlaya düşmüşük. Ulan, nə bəlaya? Az başına naşım, nəliysən? Mən nə çəkirəm, bu dilim nə çəkirəm da. Kəş mənim dilimə eşşək arısı sancaydı, amma o cənazə yerdə qalmayaydı. Cənazə? Cənazə? Nə oldu, nə oldu? Mənim axşam. Yaşara bizə də oluq. Baba, Allah eləməsin, həmə ol bunlar. Nə sözlü deyirsən, axı, dilimi düşlə. Nə deyirsən? Zeynal. Zeynal nə mənadır? Zeynal. Ölüb? Ölən Zeynaldır da. Amma mən neyinim Zeynal? Sən cəpə Zeynal. Yox. Pitipə Zeynal. Xeyr. Silopə Zeynal. Xeyr, baba. Şirpəz Zeynal. Xeyr, baba, xeyr. Zeynal cibəti. Zeynal. Müşkül oldu iki dənə. O bizləri tanırdı mı civancını? Əslən civəsi biz özümüzü qutar. Nə civə? Böyük dədəmiz ölümdü, əhməy. Baba, geç şuyum, oyana. Niyə belə eləsən? Nə böyük dədəmiz, bizim böyük dədəmiz, baba. Dədəsiz qaldıq, böyük dədəsiz qaldıq, başsız qaldıq, əbəd başsız qaldıq. Baba, ləyabı dağıtma, biz çoxdandı başlıcaq.
Bizim bir ötedemiz çoktandı yoktu. Ne deysen? Çoş yalan diyedim. Çoş bunlar hamısı hayalat oluyordu. Zeynal cibesi var. Yeginim var. Değil anda. Çoş bunlar hamısı yalan oluyordu. Çoş düz olmuyordu bahber. Ölüm. Allah rahmet eylesin. Allah rahmet eylesin. İndi neyim Ali? Üç dört daha sümük kalıp da bilersin. Neyin hemen olurlar? Neyin hemen olurlar onu? Ha? Çeyre kaparak kuyuluyak da. Ben neyin yiyeceğim? Üç dört tane sümüğü çeyre götüre kaparak kuyuluyak. Sessiz sedasız. Bildim. Ulan ne diyor sessiz sedasız? Eğer sen diyen Zeynel Cibet ölüp bizim bir ötedemiz. Onu Tebriz ehli tanır, pazar tanır, debdebe çepçebesi var. O gerek geçe təsrilatla, təsrifatla. Babam bizde koymasak sen despatı dünyanı da adar yani hemen. Ahber, baba 3-4 tane sümük kalıp da bak bilesi de. Ben deyirəm koy bu 80 illik, 80 illik, hemen asidi bu, ruh, ruh. O sözümü ruh koy, yakası kutulsun, kesin işine derdine. Koy kutulsun ba, sessiz sedasız. Deme ki istedim Allah'a görüp, deme ha Ahber. Deme istedim 3-4 tane sümüğü görüp, deme ha. Mesiha deme, sen olsan demesen. Baba deme de. Sen olsan demesen, ben böhtedemi sümüklerini görmemiş inanım ki ölübdi. Ahber, kişi, sen istiyorsan o 3-4 tane sümüğü göresen, ona ne olur? Ne olur? Ah desem kız da, diğer ağa ben de istedim görüp. Ah desem kızı istese görsün, onda famel ne diye, diğer ağa biz de istedik görüp da. Famel de istese görsen, onda... Kulli Tebriz ehli istiyor şöyle. Onda bilirsen ne olar? Ne olar? Devlet gerek kaşa. O 3-4 tane sümüğün üstüne el koyar. Götürer aparar koyar muziye gondarar ora. Onda biz başı taşlı. Gerek bir dedemize Fatiha okumak için kitabı. Muzenin biletini alan kitabı. Fatiha bizi kıla. Kelle gelme bir yok. Düzdüysen de. Sərdxanada mənə soğuk deyir. Gid Azan Əhsin mobilinə sal gət baxaq. Kişi nə deyirsən? Nə üşüyən, nə Azan Əhsin mobilinə sal. Mənim mobilim rəhsiz olmaz. Bir də sənə həyəcətmişəm bunu. Gətmişəm, sən özün təşxisə hüviyyət verirsən. Gəl görüm, yaxşı oldu. Mən təşxisə hüviyyət verdim, nə deyirsən? O yaxşı oldu, gəl görüm, yaxşı oldu, çıxardaq, baxaq. Alsan yaxşı oldu. Bəli. Ulan yaxşı oldu, üzüm qoyarlar, pənir qoyarlar. Azanı da qoyarlar, yaxşı oldu axı. Kişi bura tələbar meydan idi. Burada ölümlər gətirirlər. Gəl, düz kimmə, mən sənin yanındayım. Gəl, gəl. Sən özün elə qorxmalısın. Yox, nə qorxmalı deyirəm. Ələtdə burada yaxçal var. Gəl, gəl, gəl. Heç söhbə, o tərəfdə yaxçal deyil, odur bak. Buralarda yaxçal deyil, buralarda yaxçal deyil. Burada bir dönü... Bu bizimki deyil, yox, bu bizimki deyil. Bu bizimki deyil. Gəl, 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 gəl. Odur bak, bizimki oradan var. Orada, o tahtanın üstünde. Buna yer olmayıp kalıp eşit abi. Gel, zekâ parçaya. Gel, gel. Bu bizim için. Tüh değilim. Bizi çözüyor. Adam. Ay beni bir dedi. Git. Git. Git dizime. Ne var axı? Ölü görməmsən. Gündeyimi daha ölü gətirirlər va bura. Ölün qoxusu var. Ölü görmüşəm, dirisin görmüşəm. Yaxşı da gördün la. Gəl. Deyirəm ki. Hə? Sərdar. Hə? Azam böyük adamış. Şu yana mənə. Baba
Bir daha bir düşün Mühtel'e. Bu o iskeletti ne Mühtel, o iskeletti bu. Çirikme, o iskalattı. Konga başında. Ne iskeletti? Ne iskalat, ne konga başı iskeletti bu sürsü mühtü. Haşta değil bundan kabak kalıp kazalar altında indi sürsü mühtü kalıp. Hadi bak, hadi bak. Ağa. Ha. Bu ne sen okşur, ne ben okşur. Bizim tarafında hiç kim okşamır. Haradan desen bizim atandı. Baba bunun sürsünüğünden nesi okşada bilsen bize ya sana ya obisine bizim tayfiye. Haradan bilak. Bu dinadır bu dina. Dina terdiğine bürünüptü benim kanımdan. Onun kanını tutupla azmağı şeridiler bilipler. O bizim böğütte dedi. Meryum. Oğlu dine daha değnehti. İş bunda kan bırakır sürsünmükte kan ola. Da bu ben bilmem ki. Bu dinadır sümükten kan alanlar benim içine tutturuklar. İndi gördüğünüz hayatı bekliyor ha, ha özü değil. Ya bu bizim ağacandı da ha. Ben. Ha kabuldu da kabuldu. Kabuldu bizim ağacandı. Razı oldum. Biraz. Allah rahmet eylesin. İşidir. İşi de kokmalı daha özel olur. İşin olmaz hadi gel. Gel gel. Serdar eyle sen de kokmalı. Ha, gel gel. Diğer anne hadi gel. O cini orada abi ne? Hey, bir öyle orada var. Gel içeri. Ne armasın? Bağış eyle, kabili yok. Burada ölülerden dirisi yoktu sözler Hamza işte. Yoktu, yok. Allah'ın ölülüğü değil. Yok, dirilidi. Burada hamısı diridir ona göre. Ya, nakşıyı beter oynadın. Kalanında ne vakit vereceğim? Binberdar'dan sonra. Binberdar'dan sonra. Bir şey yok değil. Şey de Allah'ın emanet. Amri yok. Yok. Aaa! Abo! Düzün deyince önceden bakıp sizinliği neyiniz? Ele o toli diye yerin satmaktan ötürü aldırlar. İndi sen buranın büyüğüysen bildiğin kulaklığa kaşartılar bile ola. Ben gelip geçeceğim. Gel canım. Gel yapın. Kaşartın. Ben ölüyü değil mi lan? Şey. Ben kim edersen? Polislerim, polislerim. İndi canım sen ona bizi tutan sana da tespet diyene. Sürüye sürüye apalasana bir son oldu. Cedah çırak bu civetiler ne gelet dağıtırlar. Heştad ilden sonra elə düz o zaman ki mən əyamı qoymuşam Təbrizə. Ağların yadına düşüb ki gərək məni quyruyaydılar. Ağ nədir? Dər güzəşdi şadrəvan Zeynali civəti. Ayar sən. Bizi ölməmiş öldürüblər. Baba sen ne kişiymişsen. Ölməmiş sənə təziyyə tutublar. Təbriz demə canan ənərə can inə candır. Düzlükte məhəbbətte şərafətte nişandır. Get bir de qayıt Təbriz'e baxsan tanımazsan. Çatmaz başa bir ömrü de söz Təbriz'e yazsan. Biz fəxri də ruh səndə doğulduq qoca Təbriz. Dünyada olubsan həməşə baş uca Təbriz. Təbriz, qoca Təbriz, nə gözəlsən qoca Təbriz. Səndə doğulan insan olur baş uca Təbriz. Təbriz, qoca Təbriz, nə gözəlsən, qoca Təbriz. Səndə doğulan insan olur baş uca Təbriz. Təbriz, qoca Təbriz, Təbriz, qoca Təbriz, Təbriz, qoca Təbriz.
Tebriz koca Tebriz, Tebriz koca Tebriz. Tebriz, ne güzelse koca Tebriz.